Füzulidə kütlə və dava olub. Rayonun Qaydış qəsəbəsində yaşayan Elman Ağayev və oğlu Samir Ağayev münaqişə zəminində Xocavənd rayon sakinləri Aydın İbrahimov və qardaşı Səməndər İbrahimovla dalaşaraq bir-birlərinə müxtəlif bədən xəsarətləri yetirib. Yaralılar Füzuli rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Elvin Qudratov, Şamxal Cəlil oğlu Loğman İsmayılov, Dünya TV.